Salam əleyküm. Bura Ağdamdır, Ağdam. Axırı ki Ağdama qovuşduq. Bütün Ağdamlıları təbrik edirəm. Bu da Azərbaycanın şanlı əskərləri, vətən oğulları. Sağ olsun. Ağdamdan salamlar. Hər kəsə. Bu bizim, ay yoldaşlar, bu bizim amansız səhra komandirimiz. Mənəm. Ağdaram. Bax, bizim gözəl kəşfiyyatımız. Bu bursa bizim gözəl talışımız. Hamımız qurursuzda bir yerdə Azərbaycanlıyıq. Fərq eləmir, hardan olursa olsun bütün xalqımıza. Hər yerdən var burada, hər yerdən, hər rayondan. Bütün xalqımızı təbrik edirik. İnşallah. Ağdam bizimdir. Füzuli. Ha bir dəqiqə. Kimdir milli qəhrəman? Mühmadi! Kimdir milli qəhrəman? Mühmadi! Kimdir milli qəhrəman? Mühmadi! Allah mübarizə rəhmət eləsin, bütün şəhidlərimizin məkanı cənnət olsun inşallah. Amin!